Birləşmiş Ştatlar Prezidenti Joe Biden qondarma erməni soyqırımı ilə bağlı səsləndirəcəyi müraciətdə soyqırımı ifadəsini işlətməyəcək. O dövlət maraqlarını erməni lobbisinin maraqlarına qurban verə bilməz. Bunu millət vəkili politoloq Elşad Mirbəşiroğlu deyir. O qeyd edir ki, məsələyə Türkiyə ilə Birləşmiş Ştatlar arasında hazırki münasibətlər kontekstindən yanaşanda dırnaqarası soyqırımı ilə bağlı Birləşmiş Ştatlar Prezidentinin müəyyən ifadələr işlədəcəyini güman etmək olar. Amma bununla belə Biden konkret olarak soyqırımı ifadəsini işlətməkdən çəkinəcək. Çünki soyqırım ifadəsi artıq özündə hüquqi məna kəsb edir. Bu baxımdan soyqırım ittihamı irəli sürülən dövlət, əgər ona münasibətdə soyqırım tanınmış olarsa dünya tərəfindən, o hüquqi məsuliyyətdən irəli gələrək öz üzərinə bir sıra öhdəliklər götürmüş olacaq və yerinə yetirməli olacaq. Təbii ki, ermənilərin də başlıca istəyi ondan ibarətdir ki, Türkiyədən bir təzminat alsınlar. Bu, həmçinin də ermənilərin siyasi cəhətdən mövqelərinin möhkəmləndirilməsinə xidmət edəcək. Amma mən düşünürəm ki, ABŞ-ın dövlət maraqları var. Nəzərə almaq lazımdır ki, Amerika Birləşmiş Ştatları ilə Türkiyə NATO-da təmsil olunurlar və NATO sıralarında Türkiyənin ən güclü təmsilçiliyi mövcuddur. Bu baxımdan təbii ki, Amerika Birləşmiş Ştatları Türkiyə kimi tərəfdaşına qarşı ədalətsiz addım sərgiləyə bilməz. Digər tərəfdən erməni lobbisinin Amerika Birləşmiş Ştatlarında gücünü də nəzərə almaq lazımdır. Xüsusilə erməni lobbisi ilə demokratlar arasında həmişə sıx əlaqə və əməkdaşlıq olub. Hətta bəzən erməni icmasının kongresə dirijorluq etdiyini, burada olan demokratlar üzərində çox ciddi təsir rıçaqlarına malik olduğunu da deyirlər. Bir çox hallarda ermənilərin saxta iddialarına dəstək də məhz lobbinin nəzarətində olan kongresmenlər tərəfindən verilir. Bu baxımdan bəzi ehtimallar üçün ilkin şərtlər yaranır. Lakin bütün bunlara rəğmən ekspertlər Birləşmiş Ştatların sağlam məntiqə sığınaraq milli maraqlarından çıxış edəcəyinə və Türkiyə kimi bir tərəfdaşına qarşı haqsızlıq etməyəcəyinə inanırlar. Bildiyimiz kimi Amerika Birləşmiş Ştatlarının hazırki prezidenti Joe Biden vaxtilə məhz elə erməni lobbisi ilə əməkdaşlıq kontekstində, onlarla işbirliyi kontekstində Azərbaycana qarşı ədalətsiz 907-ci düzəlişin tətbiq olunmasının müəlliflərindən biri idi. Təbii ki, bu da bir daha o haqda düşünməyə əsas verir ki, Biden bəli, erməni lobbisi ilə yaxın əlaqələrdədir, yaxın əməkdaşlıqdadır. Çox güman ki, erməni lobbisinin də Biden'ı təsir etmək imkanları vardır. Lakin ABŞ reallığından da çıxış etmək lazımdır. Amerika Birləşmiş Ştatlarında prezidentin mövqeyi yeganə deyil və ABŞ-ın dövlət siyasətinin müəyyənləşdirilməsində və həyata keçirilməsində ayrı-ayrı təsirli institutların mövqeləri həlledicidir. Qardaş Türkiyənin də müasir mərhələdə geosiyasi təsir imkanları kifayət qədər böyükdür və əgər Türkiyəyə qarşı əsassız ittihamlarla bağlı aşkar mövqe sərgilənərsə, onda Türkiyənin digər güc mərkəzləri ilə yaxınlaşmasında dinamiklik müşahidə olunacaq. Bu da bütövlükdə dünyanın ayrı-ayrı coğrafiyalarında Amerika Birləşmiş Ştatlarının strateji maraqlarına ziddir. Bu baxımdan ABŞ Türkiyəyə qarşı ədalətsiz mövqe sərgiləməyəcək. Qeyd edək ki, hər il aprelin 24-də Birləşmiş Ştatlar prezidentləri qondarma erməni soyqırımı ilə bağlı müraciət səsləndirir. Erməni lobbisi hər il bu dırnaqarası soyqırımına rəsmi status qazandırmağa çalışsa da, prezidentlər bu günü müxtəlif adlarla adlandırırlar. Bir sözlə, ermənilərin saxta iddialarla beynəlxalq ictimai rəyi manipulyasiya etmək cəhdləri boşa çıxır.